Stepana Kerta getdiniz və çıxışınızda Artsax, siz Dağlıq Qarabağı belə adlandırırsınız, Ermənistandır, nöqtə dediniz. Və bununla da imkan verdiniz ki, izdiham birləşmə kimi millətçi bir şuar səsləndirsin. Bu açıq-aşkar Azərbaycana qarşı provokasiya idi. Bir dəqiqə. Birinci, mən orta məktəbi yaxşı oxumamışam. Bilmirdim ki, nöqtədən sonra nida gəlir. Mən elə bilirdim ki, nöqtədən sonra vergül gəlir. Mən o nöqtəni deyəndən sonra İlham Əliyev nida dedi. Axşam da Putin yığdı ki, təpa daşı olsun sənin. Nə danışıqdı, danışırsan. Nida bilirsən nədir? Nida dedim ki, bilmirəm. Dedi, 5-10 gün səbr elə, biləcəksən. Bax, belə olub atamın gör haqqı. Üstündən bir neçə gün keçmişdi, bir də gördüm ki, göydən nida tökülür. Dedi, bax, ayarıq, bu nədir? Nida tökülür göydən. Dedi, nida deyir, bayraqların raketləridir, göydən tökülür. Geçək tökülürdü. Onda gördüm ki, elə part-a-part fikir vermişsiniz da, nida kopya raket oxşuyor. Demə, Aqsaqqal elə onu deyirmiş. Mən ki, quşladım ki, bəs Qarabağ Ermənistan zat. O da dedi ki, yox, nida. Ondan sonra, bax, belə oldu. Mən də bu fason başa düşmürdüm də, hələ bilmirəm axı. Ondan sonra təzə sözlər çıxdı. Nə oldu Paşinyan? Nida. Düşük? Nida. Təlxək? Nida. Qaçırıq? Nida. Putin zəng elədi ki, aya, kuda? Mən də dedim, suda. Əni tut. Hələ bir-iki dəfə də xəbərdarıq elədi ki, yıx şələ şula, çıx ged oradan. Paşinyan. Yenə qanmadı, maa çatmadı. Dedim, bəlkə mənə məzələnib eləyir. Kimsə deyirdi, axı, bizim səbrimiz var, ha? Yəni, səbrimiz tükənməz deyil. Özüm ölüm, nə tərəsəbləşmişsə İlham Əliyev. O, mənim dalımda duran Makron zadı yox idi. Telefonlarına da zəng satmırdı. Ay, amma irəli deyən Trump, Trumpinin olmuşdu, inanırsan. Ha, belə olmuşdu. Bir də gördüm, təhirlənmişəm, qoyandı. Elə uşaqlar zadı yola saldım yerə bana. Yəni ki, babat qoydular. Bax, o nöqtə sözünün zibilinə düşdüm mən, inanın. Yox, etiraf edirəm ki, çox quşladım, elə bir ki, ənə getdim cıdır düzündə zadda çaxır zad içdim, sərxoş oldum, söz zad atdım. Orada hiss elədim ki, vazgen nədir o zorbalayan da oradaydı, hiss elədim ki, o dimir, o nəyəsə duyuq düşmüşdü. O bilirdi küpünə qoyacaqlar, amma dimirdi, tülküdə axı. O müharibədən nə qədər qabaq belə çıxıb qaçıb getmişdi, yox idi oralarda. İş müharibə vaxtı da axtardıq tapanmadıq, sonra mənə xəbər çatdı ki, bəs o adasa çarptıyıb ölübdənə, amma ən ağır ölüm elə Qarabağın getməyidir də. Ona güllə yüngülvari ölümüydü. Qarabağın getməyidir də. Ona güllə yüngülvari ölümüydü. Qarabağın getməyə ona ölüm oldu. Güya Cəbrailə yol çəkirdim. İlham Əliyev ətər elədirsə, məğlubiyyətə qol çəkdim. O misal var, deyir özü yıxılan ağlamaz. Bax, mən indi özüm yıxıldım, indi də ağlayıram, belə. Etdi gözəl günlərimiz badə. Alıram o günləri yadə. Bir də o, yaxşı bir misal düşüb ağzıma. Elə hərdən deyirəm, deyir, nə işim vardı bığırda, canavar səni çığırda. Elə cəmatın da ağzına düşüb, hamı danışır orada burada. Deyirlər ki, bu Paşkin sözüdür. Uduzduq, İngiliz qardaş, uduzduq. Başqa yolu yoxdur. Cəmat da deyir, istefa ver, nə qayrəcəyim, nə inəyəcəyim, heç bilmirəm. Çalışıram, qalam, biraz da zibilin çıxardam. Ən xoşlayıram axı qaşınmağı tez-tez. Belə. Çox sağ olun, gözəl müsahibə.